Əvvəla qeyd edilməlidir ki, Türkiyə Ermənistanla münasibətlərdə Azərbaycan prizmasına çox böyük əhəmiyyət verir və əgər Ermənistan Azərbaycanla problemləri həll etmirsə, bu avtomatik olaraq Ankara və İrəvan arasında da yeni münasibətlərə tezliklə start verilməməsinə gətirib çıxardı və bugünkü elə Türkiyənin Xarici İşlər Naziri Çavuşoğlu'nun çıxışında da biz bunu bir daha göstərən bir bəyanata şahidlik etdik. Çünki bəlli məsələdir ki, 30 il əvvəl Türkiyə-Ermənistanla sərhədi bağlayarkən niyə bağlanmışdı? Bu, Qarabağın işğalı ilə əlaqəli idi. Bugün də Qarabağın dağlıq hissəsində erməni hərbi birləşmələri hələ də qalır. Azərbaycan və Ermənistan arasında sülh müqaviləsi imzalanmayıbdır. Hətta Zəngəzur dəhlizi belə açılmayıbdır. Belə olan təqdirdə Ermənistan və Türkiyə arasında sərhədlərin açılması bu bir çox suallar yarada bilər və Ermənistan-Türkiyə arasında əlbəttə ki, diyaloq davam etməlidir. Ancaq qərarların, konkret adımların atılması üçün heç olmasa Azərbaycan və Ermənistan arasında Paşinyan tərəfindən şərtlərin biri, mən demirəm, biri, hamısı, amma heç olmasa bir neçəsi yerinə yetirilməlidir və bu aydın məsələdir. Amma biz nəyi görürük? Biz onu görürük ki, Ermənistan dünən Xocalı yaxınlığında hansısa istihkam sədləri, müdafiə sədləri qurmaq istəyir, demək, düzəltmək istəyir. Necə ki, bir neçə ay əvvəl biz bunu digər istiqamətdə görmüşdük. Biz onu görürük ki, erməni hərbi birləşmələri hansısa yeni hərbi əməliyyatları hazırlaşırlar və Rus məramları hansısa məqamda onların müdafiəsi ilə demək məşğuldur. Əlbəttə ki, bütün bunlar xoş hal deyil. İkincisi ondan ibarətdir ki, biz Ermənistan sülh istəmir, Ermənistan Zəngəzur dəhlizini açmır və yaxud Ermənistan özünü destruktiv aparır deyərkən, ilk əvvəl əlbəttə ki, onu başa düşməliyik ki, söhbət ancaq və ancaq Ermənistandan getmir. Nikol Paşinyan nəyisə açmağı istəyər, Nikol Paşinyan hansısa adımları bəlkə də atmağı istəyər, amma o subirin dövlətin baş naziri deyil. Burada həm Ermənistanın, həm ermənilərin təxribatları, erməni diasporası, amma eyni zamanda bəzi qonşu dövlətlərin də apardığı destruktiv siyasəti biz əlbəttə ki, əsas meyar kimi götürməliyik. Elə Zəngəzur dəhlizi ilə bağlı, Qərbi Zəngəzurla bağlı müxtəlif qonşu ölkələrin açıqlamaları da son günlərdə hər kəsə yaxşı məlumdur. Onlar Ermənistanla sərhədlərin dəyişilməsindən və dəyişiləcəyindən narahatdırlar və bu kimi addımlar, əlbəttə ki, bu kimi bəyanatlar Azərbaycan və Ermənistan arasındakı sülhə zərər vurur və hər kəs başa düşsün ki, onların Qərbi Zəngəzur adlandırdıqları, onların ümumiyyətlə Qərbi Zəngəzur yox, Zəngəzur adlandırdıqları və Zəngəzurda sərhədlər dəyişilməz dedikləri coğrafiya 1921-ci ilin noyabrın 30-u dekabrın 1-i tarixlərində Azərbaycanın icazəsi olmadan Zəngəzur iki yerə parçalandı və Qərbi Zəngəzur Ermənistan SSR-yə verildi. Və biz lazım gələrsə əlbəttə ki, həmin hüquqi sənədi, hansı ki, beynəlxalq hüquqa ziddir və Azərbaycanın icazəsi olmadan baş vermişdi, yenidən qaldıra bilərik və bu kimi ciddi hadisələr əlbəttə ki, onu göstərir ki, Ermənistan Azərbaycan arasında əksinə sülhə tövbə vermək lazımdır və danışıqlarda artıq qəbul edilmiş meyarlara uyğun olaraq addımlar atmaq lazımdır. Zaur bəy, sadaladığınız məqamlar kifayət qədər önəmli faktorlardır ki, və elə bugünkü Azərbaycan-Ermənistan münasibətlərinin niyə dalana dilənməsinə aydın şəkildə göstərmiş olur. Burada artıq qanunsuz erməni birləşmələrinin istehkam qurğuları yaratması, buna sülh məramlarının göz yumması və Zəngəzur dəhlizinin hələ də açılmaması, qanunsuz silahlı birləşmələrin Qarabağ torpağından çıxarılmaması, biz bu siyahını uzada bilərik. Vurğuladığınız kimi artıq qonşu dövlətlərdən əksəriyyəti bu prosesi də dəstəkləmir. Açıq aydın danışsaq, burada önəmli olar son günlərə günlər daha doğrusu aktuallaşan İran faktorunu da qeyd edə bilərik. Hərbi yolla Azərbaycanın atacağı addım odur ki, ərazisindən qanunsuz silahlı birləşmələr çıxarmaq üçün antiterror əməliyyatları keçirilsin. Amma digər tərəfdən Ermənistan tərəfini öhdəliklərini yerinə yetirməyə məcbur etmək üçün və buna vasitəçi olan ölkələr olsun və yaxud qonşu ölkələr olsun, öz maraqlarından deyil də regional maraqdan çıxış etmək üçün Azərbaycanın atacağı diplomatik addım nədən ibarət olmalıdır və ola bilər? Vaxtı ikən Rusiyanın keçmiş prezidenti Medvedev
Amerika'dan, Avropa Parlamentinden, Avropa İttifaqının müxtəlif dövlətlərindən olan nümayəndələr qeyd edirdilər ki, Qarabağ münaqişəsinin müharibə yolu ilə həlli yoxdur. Zaman gəldi və Azərbaycan ordusu göstərdi ki, Qarabağ münaqişəsinin məhz müharibə yolu ilə həlli var. İndi də biz oturub 30 il daha hansısa sülh prosesinin nizamlanmasını gözləməyəcəyik. Erməni hərbi birləşmələrinin daha 30 il orada qalmasını biz gözləməyəcəyik. Əgər dövlətlər, qonşu dövlətlərdən ilk əvvəl söhbət gedir təbii ki, onlar sülhə tövbə vermək istəyirlərsə buyursunlar. Amma əgər onlar Azərbaycan və Ermənistan arasında razılaşdırılan layihələrlə bağlı cıvıllıq edəcəklərsə, Cənubi Qafqazda mütləq şəkildə yeni müharibəni görəcəklər. Çünki sona qədər işi çatdırmaq lazımdır və onlar başa düşməlidirlər ki, məhz İranın, məhz Rusiyanın, məhz Azərbaycan və Ermənistan arasında danışıqlarda məsuliyyətli olan digər beynəlxalq aktorların fəaliyyətindən çox şey asılıdır və illa ki söhbət əgər Ermənistandan gedirsə, əgər Ermənistan hakimiyyətindən gedirsə, Ermənistanı vadar etməlidirlər. Mütləq şəkildə erməni hərbi birləşmələri bölgəni tərk etsin və sair kimi məsələlərdə. Və eyni zamanda hər kəs başa düşməlidir ki, artıq Azərbaycan və Türkiyədən ibarət yeni geosiyasi konfiqurasiya regionda yaradılıbdır. 200 il əvvəl Azərbaycanlı Qacarlar və Rusiya imperiyası arasında bağlanmış Türkmənçay və Gürcüstan müqavilələrindən sonra Bəli. davam etməkdə olan regional konfiqurasiya dağıdılıb və indiki durumda Bakı əksinə bütün dövlətlərə, bütün qonşu ölkələrə sülh platforması belə deyək də təklif edir və Aydın. elə Rusiya prezidenti Putin'in də bu yaxınlarda çıxışında qeyd etdiyi kimi Azərbaycan tərəfindən razılıq var. Biz cənub, şimal, şimal qərb və şərq qərb layihələri ilə bağlı əslində çox böyük bir tarixi qələbəyə imza ata Aydın. bilərik və düşünürəm ki, Ermənistan ilə Azərbaycan arasında nizamlanma da əslində bütün dövlətlərin, regionla həmsərhəd olan ölkələrin xeyrinə olacaqdır.